tanınmış xəbər aparıcısı Nigar Mahmudova uzun fasilədən sonra yenidən Azərbaycan efirində olacaq. Bu barədə Xəzər TV-nin rəhbəri xalq artisti Murad Dadaşov sosial şəbəkə hesabında yazıb. O bildirib ki, Mahmudova Xəzər xəbərdə aparıcılıq edəcək. Artıq bir müddətdir bizimlə birgə olan Nigar Mahmudova bugündən xəbər spikeri kimi efirimizdə olacaq. İnkişaf xəttini özü üçün prioritet seçən Xəzər Media Mərkəzi qarşınıza daima yeniliklərlə gələcək. Nigar Mahmudovanı aramızda görməkdən çox məmnunuq və bərabər çıxdığımız yolda Azərbaycan adına daima uğurlu işlərə imza atacağımıza inanırıq. Qeyd edək ki, Aynes'in keçmiş aparıcılarından olan Nigar Mahmudova uzun müddətdir Türkiyədə yaşayır və fəaliyyət göstərirdi.